Moldovaya girişinə icazə verilməyən 40-a yaxın azərbaycanlı tələbə ölkəyə qaytarılacaq. Bunu Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Ayxan Hacızadə deyib. O bildirib ki, Azərbaycanın Moldovadakı səfirliyi məsələ barədə məlumatlıdır və həmin gənclərə hər bir dəstək göstərilib. Ukraynada təhsil almaq üçün yollanan azərbaycanlı tələbələrin universitetə qəbul sənədləri qaydasında olmadığı üçün Moldova tərəfi onların ölkəyə girişinə icazə verməyib. Tələbələr ölkəmizə geri qaytarılacaq. Çiçinova gəlmişik hal-hazırda 17-18 yaş tələbələri, yəni tələbələrin ritfasonuna baxın zəhmət olmasa, çamadanlarımızın hamısı oradadır, bagajlarımızı bizə icazə vermirlər, susuz qalırıq burada, yəni heç kim bizdən xəbəri yoxdur, artıq 12 saatdan çoxdur ki biz buradayıq, bagajlarımızı vermirlər, burası soyuqdur, tələbələr üşür, yəni hər bir kəs burada üşür, yemək qıtlığıdır, yəni 30-40 arası tələbələri və hər biri də getmək istəyir, amma bizlə maraqlanan yoxdur deyə heç cürə şey eləmək olmur. Gündəlik hadisələrdən xəbərdar olmaq üçün bizi izləyin. Söz altında yox, göz altıda qalan.